Ukrayna Qara dənizdə yeni hücuma hazırlaşır. Yuniyana istinadla xəbər verir ki, bunu Ukraynanın müdafiə naziri Aleksey Reznikov keçirdiyi briefing zamanı deyib. O, Rusiyaya Moskva kreyserinin batmasına bənzər hadisənin təkrarlana biləcəyi ilə bağlı xəbərdarlıq edib. Biz qarşı tərəf üçün yeni sürpriz təklif edirik. Bunun üçün sadəcə münasib anı gözləyirik, deyə o vurğulayıb. Qeyd edək ki, ötən il aprel ayında Ukrayna Silahlı Qüvvələri Rusiya dəniz donanmasının Moskva kreyserini məhv edib. Moskva 2-ci Dünya müharibəsindən sonra döyüşlərdə batan ən böyük hərbi gəmidir. Xatırladaq ki, Ukrayna ilə Rusiya arasında geniş miqyaslı müharibə ötən ilin fevralın 24-də başlayıb.